Hər vaxtınız, hər anınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Efirimizdə Açıq Söz proqramının canlı bağlantısında xoş gördük sizləri. Bugün bazar 6 sentyabr 2021-ci il tarixində efirimizdə son dönəmlərin ən qan donduran olaylar haqqında danışacağıq. Söhbət yenə də tərtər hadisələrindən gedir, tərtər cinayətindən gedir, tərtər vandalizmindən gedir. Əziz izləyicilər, Tərtər hadisələri son il ərzində, özəlliklə 2021-ci il ərzində heç zaman Azərbaycan cəmiyyətində bu qədər ajotaj yaratmamışdı, bu qədər qəzəb yaratmamışdı, bu qədər reaksiya doğurmamışdı. Və nəhayət bu məsələnin iç üzləri açıldı. Ölkənin baş prokuroru, ölkənin hərbi prokuroru bu məsələyə münasibət bildirdilər. Amma yenilik oldu mu? Gerçək cinayətkarlar öz haqlı cəzalarını aldılar mı? Gerçəkdən belə bir sual doğur. Bu cinayətin gerçək günahkarları öz haqlı cəzalarını alacaqlar mı? Bütün bu suallara aydınlık gətirməkdən ötürü bugünkü verilişimizdə Tərtər hadisəsində əziz övladını itirən Validə ananı Validə Əhmədovanı və dəyərli hüquqşünasımız tanınmış vəkil Namizəd Səfərovu dəvət etmişik. Proqramımızda digər Tərtər deməli, qurbanlarından, yəni tərtərdə qurban gedənlərdən birinin əzizi Məsəd xanımda iştirakı gözlənir. Əgər qatıla bilsə, Məsəd xanımda işləyəcək. Amma mən istəyərdim ki, ilk öncə həm Validə xanımı, Validə anamızı salamlayıram, həm əziz Namizəd bəyi salamlayıram. Hər vaxtınız xeyir olsun. Bir daha hər vaxtınız xeyir olsun və keçmiş olsun. Sağ olun, Namizəd bəy. Mən düşünürəm ki, biz Validə xanımla təxminən 2 ay olar canlı efirə qoşula bilməmişik. Çünki Validə xanım hər deməli, saat 9-da bizimlə eyni efirdə digər kanallardan birində canlı efirdə olur. Ona görə bugünə qismətmiş. Mən istəyərdim ki, son aylarda tərtər olayları ilə bağlı nələr baş verib. Yəni, söhbətən hüquqi müstəvidə həm ictimai spektrdan, mən istəyərdim ki, son olayların, son günlərin tərtər cinayəti ilə bağlı ən son xəbərlərini Validə xanımdan eşidək. Sonra təbii ki, Namizəd bəy bu məsələyə öz fikirlərini bildirəcək. Buyurun, Validə xanım. Salam, axşamınız xeyir, Rüfət bəy. Bizi dinləyən hər bir kəsi buradan salamlayıram. Azərbaycan xalqını, bütün dünya Azərbaycanları buradan salamlayıram. Hər birinizin axşamınız xeyir olsun. Rüfət bəy, çox sağ olun. Həmişə bizi verişimizə çıxa bilməsək də, biz sizin haqq yanında olduğumuz, bizim haqq səsimizi çatdırdığımızı bilirik. Yəni, çox böyük hürmətimiz var. Kim haqqın yanındadırsa, Allah onun yanında olsun. Bizi hər bir faciənin, hər bir hadisənin özünün yanaşma tərzi var. Amma bu hadisə, bu faciə elə bir faciədir ki, biz bunu birdən ana olduğumuzu, qadın olduğumuzu unuturuq. Deyim ki, sizə son dönəmi soruşursunuz. Son dönəmdə artıq 6 aydır. Bütün, yəni hər kəsə məlumdur, xalqa məlumdur ki, 6 aydır hər gün Azərbaycanda bu Tərtərin qanlı olayları orada müzakirə yox, açıq məhkəmə gedir deyərdim. Bundan da əvvəl xalq bilir, bir açıqlama da verim əvvəlcə. Biz 4 ildir siz bilirsiniz, sizin özünüzün jurnalistləri çəkib sözünüzü çıxandırmışsınız ki, biz 4 ildir dayanmamışıq. Hər ay ən azı bir dəfə prezident aparatının qarşısına yığılmışıq. Ədliyyə Nazirinin, baş prokurorun, bütün, yəni deyim ki, dövlət orqanlarına biz haqqımızı tələb eləmişik, ancaq bir nəticə əldə edə bilməmişik. Bugün də bayaq dediyim kimi 6 ay artıq bugün tamam olur, hələ keçir 7-ci aya. Azərfirudun da hər gün açıq, aşkar, bütün xalqa bəlli olaraq o tərtərin qətliamında zərər çəkənlər çıxıb canlı-canlı. O hərbçilərimiz özü danışır, hansı vəziyyətdə olduğunu da xalq görür. Onlar hansı əzab əziyyəti çəkdiyini də xalq görür. Amma heç bir nəticə yoxdur. Siz son 2 ay nəticələri soruşursunuz. Bu 2 ayda biz çox şey gözləyirdik, düzdür ki, gözləyirdik ki, eşidirdik ki, çox olsa bir aya, ay yarıma dövlət bu işə qarışıbdır. Araşdırma aparılır, prezident özü, şəxsən özü göstəriş veribdir, amma bir nəticə yoxdur. Bu 3 ildə, əvvəl bir ili demirəm, son 3 ildə bu sözləri biz həmişə hər dəfə yığışanda prezident aparatın qarşısına bu
Bu sözləri o vaxt eşitmişik. Ona görə də inamımız yoxdur, etibarımız yoxdur. Ki, bugün baxıb görürük ki, artıq əvvəl dedikləri kimi də 2 ayda keçdi, heç bir nəticə yoxdur, heç bir nəticə yoxdur. Sizə deyim, bu cür açıq-aşkar, deyir cinayəti törədənlər ortada, qurbanlar ortada, öldürülmüşlər ortada, zərər çəkmişlər, hər bir şey, yəni yenə deyim, açıq məhkəmə kimi qarşılarına qoyulubdur, heç onların araşdırma eləməyə ehtiyacları yoxdur. Rüfət müəllim, bunlar Azərfirozuma baxası olsa, məsələn sizin apardığınız araşdırma Kimteva aparır, Furalteva aparır, Laftiva aparır. Bu hər şey açıqca biz istintaqı aparıb vermişik bunların əlinə, amma yenə də ki bir nəticə yoxdur. Heç bir nəticə yoxdur. Amma biz bizim tərəfimizdən, biz zərər çəkənlər tərəfindən, bizdən bizdə irəliləyişlər çoxdur. Artıq biz təşkilatlamalı tərəf gedirik. Yəni analar qrupumuz var, zərər çəkənlər qrupumuz var, zəhmətkeş valideynlər biz əvvəldən də var idik burada. Sizə deyim ki, hər gün onlarla analar mazən gedir. Dərdimizə şərik olur. O analar qrupuna bizi sal deyir. Yəni ki, hər kəsin yanımızda olduğu bu qətliamın, bu faciəni təkcə bizim başımıza gəldiyi yox, bu milli bir faciə olduğunu deyirlər. Həqiqətən də götürəndə, Rüfət bəy, bu artıq bizim, mənim və yaxud da o zərər çəkənlərin, o qurbanların faciəsinə çıxdı. Bu artıq dövlət səviyyəsinə çıxdı. Milli bir, sizə deyim ki, bir qətliam bu milli Azərbaycan xalqına vurulan bir qara ləkə oldu. Bu açıqlandı, açıqca ortaya qoyuldu ki, nəinki mənim övladımın, nəinki burada çəkən o minlərlə, 2000-lərlə, 3000-lərlə hərbiçinin işgəncə görmüşü, bu artıq bizim milli faciəmizə çevrildi. Ona görə milli faciəmizə çevrildi ki, Rüfət bəy, onu deyim, ona görə ki, burada artıq sizə deyim, qalaq-qalaq hökmlər var ki, yığası olsanız tonlarlandı ki, o hökmlərdə Azərbaycan əskərinin, Azərbaycan yəni deyim, ən seçmə oğlanlarının, Erməniyə düşmən olan oğlanları, qan oduran oğlanları götürüb, ən axırıncı, alçaq bir variantı əl atıb bunları təsəvvür edin ki, bu nə deməkdir? Yenə də deyirəm, hər bir hadisə, hər bir faciənin yanaşma tərzi var, mən bunu deyəcəm. Güya ki, ermənilər bizim hərbiçilərimizi fahişə əvəz aparıb istifadə edirmişlər. Bu bizim, Rüfət bəy, bu bizim tək mənim və yaxud da ki, burada yenə deyirəm, zərər çəkmişlərin faciəsi olmadı. Bu artıq bizim milli faciəmiz oldu. Gələcəkdə, mən bunu həmişə demişəm, ancaq o çatmırdı xalqa. Amma indi açıq-aşkar, yəni sizin də hər bir çox sağ olun. YouTube kanallarında apardığı araşdırmalarda görürsünüz ki, bu həqiqətən də mən həmişə deyirdim ki, bunun dərinliyə varası olsanız, oradakı dəhşəti, oradakı vəhşəti görəsəniz, deyirdim ki, Xocalı hadisəsi bunun yanında yalandı. Mən hətta onu da deyirdim ki, İmam Hüseyin deyirlər şey qətliyamı, o bunun, müsibəti bunun yanında yalandı. Həqiqətən bugün də o söz deyirəm. Bugün də o söz deyirəm və bugün də deyirəm ki, dərinliyə nə qədər araşdırılası olası olsa, bu müsibət yer üzündə olmuşdur. Hər halda siz anasınız, sizin müsibətinizi biz dərk eləyə bilməsək də dərk etməyə çalışırıq. Toplum olaraq, millət olaraq, bir Azərbaycan vətəndaşı olaraq çox ağırdır. Siz həm də övladınızın acısını çəkirsiniz, biz həm də ölkənin ictimai, siyasi, media sektorunda olan insanlar vətənimizin bu kökə salınmasının ağrısını, acısını çəkirik ki, biz belə bir vətən, belə bir idarəçilik istəmir deyək. Biz 88-ci ildə meydanlara çıxanda biz düşünmürdük ki, bir qrup hoqqabaz bu hakimiyyət ələ alacaq, bir qrup korrupsiyonir bu ölkənin varını talayacaq və bir qrup qanıçan insan Azərbaycan ordusunda bu cinayətlərə əl atacaq. Çox təəssüf edirəm. Mən istəyərdim ki, hörmətli Namizəd bəy, niyə bu məsələlər bu qədər yenə uzandı? Söhbət tərəf olaylarından gedir. Çox sağ olun. Mən bir daha izləyiciləri salamlayıram, Rüfət bəy. Rüfət bəy, mən o məsələdən qaldırmaq istəyirəm ki, yəqin sizin xəbəriniz var. Bir neçə gün bundan qabaq, dünən. Demək, sosial şəbəkədə belə bir məlumat yayıldı ki, yenə də 3 nəfər vətəndaşımız, yəni öz haqlarını, hüquqlarını, Gəncə hadisələri üzrə hüquqlarını tələb edən 3 vətəndaş oğurlanıbdır, yoxa çıxıbdır. Yəni onların valideynləri onlardan heç bir xəbər bilmirlər. Və 2 gün ki, onu axtarırlar. Yəni mən əminəm ki, həmin şəxslər, yəni o şəxslərin valideynləri də, qohumları da əmindirlər ki, həmin şəxslər daxili işlər orqanları, yəni xüsusi xidmət orqanları tərəfindən aparıblar. Yəni 2-3 gündən sonra məlum olacaq ki, onları şəkli cinayətkarlığa qarşı mübarizə idarəsində və yaxud da daxili işlər nazirliyinin hansısa başqa idarəsində saxlayırlar, istintaq aparırlar.
Mən bu işi bunu vurğulamaqda bilirsiniz məqsədim nədir? 2017-ci ildə mən təhqir hadisələri ilə bağlı baş prokurorun birinci müavini Usupov, Rüstəm Usupov məni yanına dəvət eləmişdi. Yəni mənə xəbərdarlıq edirdilər ki, bu hadisələri barəsində ictimai fikir yaratmağa çalışmayın. Qoy hər öz işi ilə məşğul olsun. Yəni ictimaiyyətdən bu hadisələri gizlətməyə çalışırdılar. Mən o vaxt indi yadıma düşür, Rüstəm Usupova belə bir sual verdim ki, Rüstəm əlim, indi təsəvvür edin ki, siz evdə oturmuşsunuz. Kapitan, polkovnik o zərər çəkənlər arasında zabitlər kifayət qədərdir. Demək siz evdə oturduğunuz halda sizin evinizə baskın eləyirlər. Maskalı şəxslər sizin başınıza torba keçirirlər, salırlar bir yük kimi atırlar bir maşının bagajına, gözlərinizlə bağlı maskalı adamlar sizi aparırlar. Mən hardan bilim ki, bu gün bax o şəxslər, o şəxslərin ailə üzvləri hardan bilsinlər ki, bu şəxslər kim idi? Bəlkə elə bunlar ermənilərdir, bəlkə hansı xarici kəşfiyyat orqanlarının əməkdaşlarıdır. Qardaş, mən sual verirəm. Mən evdə oturduğum yerdə heç kim özünü təqdim etmədən gəlib məni oğurlayır, aparır. Bu ölkədə 20 ildir ki, belə bir təcrübə mövcuddur. Soruşmadan evlərə baskın edirlər, özlərini təqdim etmirlər. Bax, gəlirik indi Gəncə hadisələri üzrə. Mən çox məhdəl qalmışam. Bu baş verən hadisələrə, yəni 2000-ə yaxın 1700-dən artıq şəxs zərər çəkənlərdir. Onların da içində əksər hərbiçilərdir bildiyiniz kimi. O hərbiçilərin evlərinə basqın eləyiblər. Özlərini təqdim etməyən, yəni kim olduqlarını, bura nəyə gəldiklərini, hansı prokurorun sanksiyasında sənin evlərə daxil olduqlarını təqdim etməyiblər. Və insanların başına torba keçirirlər. Onlar bizi hara aparırsınız? Deyir sizi aparırıq. Siz apardığımız yeri bilmədiyin gizlin saxlamaq üçün, yəni bilməyəsiniz. Biz sizin başınıza torba keçiririk. Yolda da artıq bunlara qarşı fiziki zorakılıqlar tətbiq olunur. Aparırlar, yığırlar, bilmirəm hara başlayırlar, orada üstündə qaparmağa. Mən bu ölkənin aparıcı hüquq rəhbərlərindən sual soruşuram. Belə istintaq formasını onlar hardan öyrəniblər? Biz hüquq dərsi keçmişik. Mən də Fuad Ələsgərov da Fuad Ələsgərovun atası Murtuz Ələsgərov da bizə dərs deyib. Bizə belə bir istintaq forması öyrətməyibdi. İndi hardan mən nəyə görə Fuad Ələsgərovun adını çəkirəm? Fuad Ələsgərov bu ölkənin 25 ildir ki, aparıcı hüquqşünasıdır. Prezident aparatının hüquq şöbəsinin müdürüdür. Yəni ölkədə hüquq sistemində baş verən bütün negatif hallar onun adı ilə bağlıdır. Ne edirsən, o kitə bilməzsən. Mən bugün ondan soruşuram, Fuad Ələsgərov, bu dindirmə metodlarını siz harda keçmişsiniz? Hansı ölkənin hüquq sistemində sizi öyrədiblər ki, mənə hörmətli professor Murtuz Ələsgərov dərs deyibdi, belə bir istintak forması öyrətməyibdi. Mənə öyrətməyibdi, siz hardan öyrənmişsiniz? Siz insanların başına evdə hücum eləyib, ailəsinin yanında torba keçirirsiniz, gözlərini bağlayırsınız, naməlum yerlərə aparırsınız, orada fiziki zorakılıqlarla onlara işgəncə verib, hansısa cinayətləri boyunlarına almağı tələb edirsiniz, sonra da nə yazırsınız? Bu işgəncələri törədən şəxslərin 70%-ı şəxsiyyəti məlum olmayan insanlardır. Rüfət bəy, Valide xanım, siz də bilirsiniz də, ittiham aktlarında yazırlar, bu cinayətləri, yəni təhqir hadisələri üzrə cinayətləri törədən bir 10 nəfəri məsuliyyətə cəlb eləyiblər. Qalanlarını da yazıblar ki, istintaq adları istintaqa məlum olmayan şəxslər. Deməli, bugün belə çıxır ki, həmin o zərər çəkən hərbiçilərin evlərinə daxil olan şəxslər ermənilərmişlər, erməni hərbiçiləriymişlər. Yaxud da ki, xarici ölkələrin xüsusi xidmət orqanlarının əməkdaşları imişlər ki, bizim o 10 nəfərlə birlikdə bu cinayətləri törədiblər. Və tərtib olunmuş ittiham aktlarında da yazılıbdır ki, bu cinayətləri törədən şəxslər naməlum şəxslərdir. Yəni onların bugünə kimi şəxsiyyətləri müəyyən olunmuyubdur. Biz hansı ölkədə yaşayırıq? Mən sual edirəm. Bizim hərbi hissədə, qapalı hərbi hissədə gözləri bağlı 20-30 nəfər bu şəxslərə işgəncə veribdir. Bunların 10 nəfəri məlumdur. Biz güya ki, onlara mühakimə ediblər də, yaxşı, bununla razılaşdıq. Hadi ki, biz onlara verilən nə ittihamlarla razılaşmırıq və biz inanırıq ki, bu iş üzərində yenidən istintaq aparılacaqdır. Bütün təqsirləndirilən şəxslər öz törətdikləri əmələ görə cavab verəcəklər.
Lakin bugün sual olunur. Bu boyda ittiham aktları yazıblar. Bax, mən göstərirəm. Məndə də o ittiham aktı var. Bax, burada. Bu, burada hər səhifədə belə bir cümlə var ki, bu cinayəti törədən şəxslərdən, yəni böyük bir hissəsinin bugünə kimin şəxsiyyətləri müəyyən olunmuyub. Valide xanım sağ olsun. Ümumiyyətlə, bu işi aparan hüquqşünaslarımızla mən dərin minnətdarlığımı bildirirəm ki, 6 aydan çoxdur, 8 aya yaxındır ki, Azərbaycan kütləvi informasiya vasitələrinin, sosial medianın gündəliyindədir və artıq o, ola bilsin ki, aparıcı hüquqşünaslar dediyim şəxslərə, Ədliyyə Naziridir, Prezident Hüquq Şöbəsinin müdürüdür, Ali Məhkəmənin sədridir, hərbi prokurorluqdur, bu şəxslərin şəxsiyyətlərini bilmirlər, ancaq Valide xanımın iştirakı ilə o qrup bu şəxslərin əksəriyyətinin adlarına açıqlama veriblər. Onların kim olduqlarını ifadə veriblər. Fət bəy, mən bir şeydə həm dinləyicilərin, həm də sizin nəzərinizə satdırım. Bir neçə gün bundan qabaq Daxili İşlər Nazirliyi belə bir bəyanatla çıxış elədi ki, Babayev familiyalı bir dələduz tutublar və vətəndaşlara da müraciət elədi ki, həmən dələduzun qurbanları ola bilən şəxslər bizə müraciət eləsinlər. Bu ayda bir dələduzluq faktı ilə bağlıydı. Və sonradan məlum oldu ki, əslində qalanda Daxili İşlər Nazirliyinin o bəyanatın da arxasında çoxlu sirli məqamlar durur. Mən artıq ölkədə vətəndaşların Daxili İşlər Nazirliyinin bəyanatlarına inamı da yoxdur. Mən gözləyirəm ki, Daxili İşlər Nazirliyi Baş Prokurorluqla Milli Təhlükəsizlik Xidməti ilə birlikdə bəyanat verəcəklər. Tərtər hadisələri üzrə yenidən istintaq başlandığı barədə ölkəyə məlumat verəcəklər və deyəcəklər ki, bu işlər üzrə zərər çəkənlər hər bir şəxs gəlib ifadə verə bilərlər. Bizə lazım deyil ki, hər hansı bir balaca dələduzluğun qurbanı olmuş şəxslər barəsində Daxili İşlər Nazirliyi bəyanat versin və yaxud cinayət işi qaldırsın. Güya böyük bir iş olubdur. Ölkədə hamı dələduzluqla məşğuldur. Ölkədə vəzifəli şəxslərdən tutmuş ən aşağı o kiçik vəzifəli məmurlar belə gecə gündüz dələduzluqla məşğuldurlar. Heç bu bizi də artıq maraqlandırmır. Onlar tutan da yoxdur. Mən gözləyirəm ki, Baş Prokurorluq bu işə nöqtə qoyacaqdır. Yəni, yenidən tərtər hadisələri üzrə cinayət işi qaldırılacaqdır və bütün zərər çəkən 1700-dən artıq zərər çəkənə və bu iş üzrə gəlinən məlumata malik olan vətəndaşları çağıracaqlar ki, gəlin bu işlər üzrə ifadə verin. Bəli. Təşəkkürlər. Bunu gözləyirik. Rüfət bəy, mən məhdudlar qaldıram. Hər gün yeni faktlar aşkar olunur. Valide xanım bu işlərdə daha intensiv çıxışlar edir və bilavasitə efirdə bu məsələləri açıqlayırlar. Törədilən vəhşiliklər dünyanın heç bir yerində analog olmayan vəhşiliklər törədilibdir. Bu hadisələri törədilmiş şəxslər mütləq cinayət məsuliyyətinə cəlb olunmalıdır. Onlar ictimaiyyət qarşısında ifşa olunmalıdırlar. Bugünə kimi hakimiyyətin bu işlər üzrə tələblərə susması çox dərin məqamlardan məlumat verir. Belə çıxır ki, bu cinayətin törədilməsində bilavasitə hakimiyyət qüvvələrinin özlərinin əli var. Əgər belə deyilsə, açıq-aşkar bu cinayətlərin nə üçün istintaqına başlamırlar? Gözə pərdə asıblar. İki cinayət üzrə bir neçə nəfər 5-ci dərəcəli bu hadisələrin iştirakçılarını cinayət məsuliyyətinə cəlb ediblər, qalanları isə cinayət məsuliyyətdən kənardadır. Məsuliyyətdən kənardadırlar. Bu çoxlu şübhəli məqamlar doladır, çoxlu şübhəli suallar doğurur. Belə çıxır ki, bir təkcə deyirəm, hakimiyyətin çox yüksək pilləkanında mövqə tutmuş məmurlar var ki, bu hadisə ilə bilavasitə bağlıdırlar. Yəni bu cinayət hadisələri bilavasitə onların iştirakı ilə törənibdir. Fəhd bəy, mən biraz kənara çıxmaq istəyirəm bu məsələlərdən. Bilirsiniz, SOKAR'ın təhlükəsizlik xidmətinin rəisi olan bir nəfər son zamanlar Avropaya qaçıbdır. Yəni, onu işdən çıxarıblar, Avropaya qaçıb, orada mühacirlik həyatı yaşayır. Onun, ümumiyyətlə, SOKAR'da dövlətin o yüksək təbəqəsinin içərisində baş verən hadisələrdə elə hadisələr nağıllayırlar ki, həmən şəxs özü də deyir, deyir ki, biz orada 45 nəfər olmuşuq, 45-imiz də mənim başçılığımla cinayətlə məşğul olmuşuq. Ölkə daxilində təhlükəsizliklə yox, ölkədə ayrı-ayrı şəxsləri uğurlamaq, adam öldürməyi, o dəfələrlə bu sözü təkrarladı ki, bizim hər birimizin əli qana batıbdır. Yəni bu şəxs özü də... Biz dəfələrlə bu efirdə sizinlə o çətələr haqqında danışmışıq, Hacı Məmmədovdan, digərlərindən. Mən düşünürəm ki, o tendensiya hələ də təəssüflər olur. Davam eləyir, bəli. Çox təəssüf ki, davam eləyir. Tərtərlə bağlı Validə xanımdan bir sual da soruşum. Buyurun. Təbii ki, analogiyanı siz daha yaxşı bilirsiniz.
Və verilişimiz boyunca o analogiyanı, o müqayisəni aparacağıq. Valide xanım, hörmətli hüquqşünasımız qeyd elədi, ən ağır cəzanı almalıdır onlar. Amma kimlər almalıdır? Yəni, bu cəza cəzalandırıla biləcək şəxslərin adları açıqlananda ən yüksək səviyyədə ölkənin rəsmilərinin adları keçir. Amma bundan ötürü ölkədə qanun, ədalət olsa və ədalətin qarşısında hər kəs bərabər olsa, təbii ki, hər kəs öz cəzasını alacaq. Amma biraz real görünmür hazırki şəraitdə. Amma heç olmasa bu məsələdə insanlara işgəncə verənlərin əksəriyyəti ortaya çıxmalıdır. Bəzilərinin zamanında yüngül cəza verib işin üstünü bağlayıblar. Amma mənim üçün önəmli budur. Bugünkü siz bir şeydən cihad edirsiniz. Bugün sizlərin öz övladlarınızın qanını tələb etmək uğrunda fəaliyyətləriniz bir cihad hökmündə bir şeydir. Açıq mübarizə edirsiniz. Canınızla, necə deyərlər, bütün varlığınızla mübarizə edirsiniz. Bax, mən istəyərdim ki, bana Namizəd bəy də qeyd etdi, hansı mərhələləri keçmişik, mən bildim, şəhid anaları cəmiyyəti yaratmışsınız. Amma bunun bir hüquqi prosedurları var. Bununla bağlı hüquqşünaslarınız çalışırmı, yəni sizin çevrənizdə olan? Bizim mediyalara dəstək vermək borcumuzdur. Amma məsələnin bir də hüquqi işləm deyilən prosedur qaydaları var. Mən istəyərdim, onu sizdən işləyir, hürmətli Validə xanım. Bəli, Rüfət bəy, artıq bir Azərbaycan Xalq Hərəkatında yığışmışıq. Bizim 5 nəfər üzv olaraq ora zərər çəkənlərdə, yəni üzv olmuşuq. Yəni bu davamlı şəkildə olasıdır, genişlənəsidir, böyüyəsidir. Yəni uca bu işlərə başlamış. Çünki bizə heç bir, yəni gözlədiyimiz heç bir şey alınmadı dövlət tərəfindən. Heç bir, yəni yalançı, yenə yalan bir məlumat oldu. Biz gözlədiyimiz alınmadı. Məcbur olduq, yəni ki, bu yolla, onsuz da biz hər birimiz demişik ki, bu yolda ölənətən ya haqq ədalət yerini tapacaq, ya son damla qanımıza qədər heç kəs bu yoldan sönmür. Çünki bu yol elə bir yoldur ki, bu elə bir haqsızlıqdır ki, Rüfət bəy, bu elə bir müsibətdir ki, sizə deyim ki, mümkün deyil ki, burada, yəni ki, nədənsə qorxub, kimlərsə qorxub, yəni geri çəkilmək bir addım da ola bilməz. Bir addım da geri çəkilmək, indi zərər çəkənlər də hamısı yanımızdadır. Bəli, təşkilatlanmaya doğru, biz əvvəl də təşkilatlanmışdıq, amma indi sağ olsunlar, yəni Ərəstin Oruçlu da yanımızdadır, Qurban bəy də yol göstərir, Mir Mahmud bəy də yol göstərir. İndi nə lazımdırsa onlar... Yəni, bəyəqdən qalırdıq ki, nəyə nətər eləyət düzə alınsın, bilmirdik. Kör-körərə hərəkət edirdik. İndi sağ olsunlar, yanımızdadırlar, yol göstərirlər və biz də bu yolla getməyə hər birimiz artıq onlarla bərabər, yəni, axıratan, sonatan, haq yerin taparatan gedəsiyik. Qaldı ki, siz dediniz ki, kim cinayətkarlar, heç bir cinayət, 3-cə nəfər bu saatə hələ hazırda, o boyda ağır cinayətin qarşılığında 3-cə nəfər türmədə içəridə adam var. Fuad Ağayev korpusunun hüquqşünasıdır. Ağadadaşov Cavidi, Cimşidov Qurbandır. 5 nəfər ondan əlavə tutmuşdular, 8 nəfər. Onu da müharibə vaxtı boşladılar, 3-cə il yatandan sonra boşladılar. Təsəvvür edin, günahsız içəridə 15-20 il arası yatan hərbiçilərimiz var. Onlar da müharibəyə getməyi arzuladılar. Şəxsən Müşfiq Əhmədli dəfələrlə müraciət elədi, onu boşlamadılar. Amma o qatilləri ki, müharibəyə boşladılar, onları həqiqətən onlar bir fəlakətdir, cəmiyyətə boşlamaq olmaz onları. Onları sizə deyim ki, bir gün belə açıq gəzməyi, onlar o qədər ağır cinayətlər törədirlər. Təhtər qətliyamdan qabaq olan Ağcabədə 2016-cı ildə Ağcabədə bunlar özü öz dilləri ilə dedilər məhkəmədə ki, bu cinayətin üstünü orada da biz açmışıq. Eyni qüvvələ Şəfaət İmrarov, hərbi prokuror, Xanlar Vəliyevin, hərbi baş prokuroru, Xanlar Vəliyevin birinci müavini, general müavini Şəfaət İmranovun başçılığı altında həmin hüquq briqadanın hüquqşünası Fuad Ağayevin başçılığı altında Ağcabədədə o 6 ay bu 2017-ci ilin may hadisələrindən qabaq, deyəsən oktyabrında, noyabrında 2016-nın bax, orada Ağcabədədə bunlar bu qətliyamı törədirlər. Ancaq bu abiyonda yox, 20 nəfər deyəsən işgəncədən keçirdiblər, orada da bir nəfər ölübdür, 5 nəfəri tutublar. Həmin bunların, bax, eyni bandadır bunlar. Hərbi prokurorluq, Müdafiə Nazirliyinin işçiləri. Bir də Rüfət bəy, siz dediniz ki, tutulası olası olsa birinci adamlar kimdir? Birinci adamlar yuxarıdan Müdafiə Naziri, Zakir Həsənov birinci cavabdeyi şəxsidir. Özü şəxsən də orada olubdur.
deyilənə görə, o deyilənə görədir. Nəcməddin Sadıqovun əmri iləndir. Onun bacısı oğlu Ramin Əsgərovun başçılığı altında olub onun əmri ilə. Hətta orada deyildi ki, başlayın. Bu ucu bir il ondan qabaq qurulmuş, hazırlanmış. Hətta Ağcabədidə o hadisəni bunlar görək aldıra bilir, yoxsa yox. Baxıb görürlər ki, işgəncə yolu ilə bunlar 30 illik bu xalqa etdirilən xəyanəti, 30 illik cinayəti örtbasdır eləmək üçün bu oyunu qurdular. Həmin bu çətə, siz dediyiniz kimi, bu artıq xalqa hər kəsə məlumdur. Hərbi prokurorluq, Nixanlar Vəliyevi, bağışlayın. 2017 may ayının 3-də Şəfaət İmranovun sədrliyi altında istintak güya başlayıbdı. Sədri Şəfaət İmranovdu, müstəntiq Emin Vəliyevin başçılığı altında. Baxın, may ayının 3-də mənim oğlum, şəxsən mənim oğlum, may ayının 3-ü günortdan sonra aparılıbdı. Yəni Şəfaət İmranov istintaka başlayana sonra. Hətta indi bir dənə orada Neymət Məhərrəmov adında çıxdı. İndiyə qədər çıxmamışdı. Açıq aşkar dedi, görün, təsəvvür eləyin. Bir nəfərin üstünə neçə nəfər tökülüşüb. Hərbi prokurorluq orada olubdu. Babək Səməd olub, Qiyas Abbasov olub, Hikmət Həsənov olubdu. Teymur Məmmədov, o qatillərdən başqa, deməli, o Laşlanqla döyürmüş. O Teymur Məmmədov alçaq 700 üçün özlərinin kambirigi. Təpi ilə vurulmuş ki, denən görün, bugünkü parol nədir? Təsəvvür edeyim. Öz hərbiçinin üstünə 10-15 nəfər tökülə bir nəfərin üstünə. Əli bağlı, gözü bağlı, əyağı bağlı bir soyundurulmuş bir nəfərin üstünə. Ki, sən denən ki, parol nədir? Mən oradan demişdim, yenə də deyirəm. Onlar oğlu sındıra bilmədilər. Əyilməyən başını ölümlə nəydilər. Bir kəlmə ala bilmədilər. Onun, o, hər bir kəs deyir, oradakı hərbiçilər yoldaşlar deyir ki, öldü kişi kimi öldü. Dedi, siz nədən danışırsınız? Mənim heç nədən xəbərim yoxdur. Nə parol? Nəysə, deyəcəyim odur ki, Rüfət bəy, ən azrazaqlı vəziyyət nədir, onu deməkdə məqsədim odur ki, bir nəfərin gözü bağlı, əli bağlı, ayaqları bağlı. 6 dənə cəllad, əlində şılanq, şunul. Var güclərinə döyür, kambirik isə təpiklə vurur. Təpiklə harası gəldi, başı, gözü, bütün hər yeri, pis yerləri, hər bir yeri. Kambirik kimdir Vəlidə xanım? Bəli, orada Teymur Məmmədov adlarını çəkir hamısını bir-bir. Siz deyirsiniz, tutarsız şəxslər. Birinci tutarsız şəxslər, Zakir Həsənov bugün istifa yox, o çoxdan tutulmalı idi. Nəcməddin Sadıqov onu kimi, bacısı oğlu Ramil Əsgərov onu kimi. Ən vacibi, gərək bu saat xalqın gözünün qarşısında Hikmət Həsənovu qıxma-qıxma eləyirlər, cəmatın hər tikəzin hər rayonuna paylayırlar ki, cəmatın rəyinə su səpləyirlər. Bir hərbisin üstündə durub, mən onların əl yazmasını oxumuşam. İçəridə olan uşaqlarla telefonla danışmışam, əl yazma oxumaqdan başqa. Hikmət Həsənov şəxsən Elxan Ağazədə Mehman Hüseynov 3 dəfə sürüb oturdurub, o cür zulmla öldürdürübdür. Sonra da sürtlədi, görürsüz can vermir, gecə ölür, sürtlədi, pəncərədən atdırıbdır. Bunu və yaxud da Xanlar Vəliyevin şəxsən özü siz baxırsınız, yəqin hər kəs artıq məlumdur. Bir yerdə ki, hərbi prokurorluq ola, onun müstəntiqləri ola, özləri ola, orada da ki, işgəncə gedir. İnsan ölüncə işgəncə olunur. Hansı prokurorluqla söhbət gedir? Hansı qanunla söhbət gedə bilər ki, burada? Əlbəttə ki, tutulası olsa Xanlar Vəliyev getməlidir, Şəfaət İmranov getməlidir, hərbi prokuror müstəntiqləri. Bəyəqlər Namizət bəy dedi, mən buradan bir də sual eləyirəm. Namizət bəy, burada deyin görün bu işgəncədə, bu cinayətdə əli olanlar öz hərbiçilərinə işgəncə verir ki, deyir ki, erməni niyə işləmişsə, sonra vəzifələri qalxır. Bu nədən xəbər verirsiniz, sözünüz olmasın? Vəliyev, çox təşəkkür edirəm. Namizət bəy bu suala da cavab verər və sizin az öncə səsləndirdiyiniz o qan donduran faktlarla bağlı da Namizət bəyin fikrini eşitmək istəyərdim. Mən utanıram, gerçəkdən hər dəfə bu verilişlərdə bir şəhid anasının, Validə xanımın, digərlərinin fikirlərini eşitəndən sonra özümə gələ bilmirəm. Yəni, bizim bir savaş meydanında olursan, qarşıda düşməndiriniz, 44 günlük savaşda da belə idi, 30 ildir ki, açıq savaşlıyıq namərd qonşularla. Bir də öz içində, yəni öz içimizdə nə qədər qəddar adamlar varmış ilahi, yəni bu məni çox incidir. Yəni biz kimlərdən bir səmanı paylaşırıq, kimlərdən bir vətəni bölüşürük, bu məni, məsələnin mənəvi tərəfi çox ağırdır. Mən istəyərdim ki, mənəvi tərəfindən
danışırıq, amma məsələn bir də önəmli olan hüquqi tərəf var, onu Namizəd bəy desin. Həm Validə xanımın sualını, həm də Validə xanımın açıqladığı faktları Namizəd bəyin dilindən eşidək. Mən hesab edirəm ki, bu tərtər hadisələri, görsən Validə xanımın dediyi kimi qeyd elədi ki, hələ o hadisələrdən də qabaq bu cür hallar mövcud olubdur Azərbaycan İstintaq Məhkəmə Orqanlarının fəaliyyətində. Bu hadisələrlə, bu hərəkətlərlə, bu ümum dövlətin daxilinə gedib çıxan cinayət əməlləri ilə Azərbaycan dövlətçiliyinə ağır zərbələr yendirilibdir. Azərbaycan istintaq orqanlarının məhkəmə sisteminə ağır zərbələr yendirilibdir. Bugün deyim ki, sizə bizim dövlətçiliyimiz təhlükə qarşısındadır. Təsəvvür edin, bugün də bu hadisələr davam etməkdədir. Heç bir bu qədər deyirik, bu qədər tənqid edirik, ekrandan, efirdən Azər Freedom kanalı, sizin kanal, başqa digər kanallar da bu qədər deyirlər, lakin bir addım da olsun o cinayətkar qüvvələr geri çəkilməyiblər. Mən təkrarən bu hadisənin üzərinə qayıdıb deyirəm ki, bugün eyni qaydada həmən hərbçilərin evinə dəstəklə maskalı insanlar, şəxsiyyəti məlum olmayan insanlar daxil ola bilərlər. İstənilən şəxsi gözünü bağlayıb, naməlum istiqamətdə apara bilərlər. Onlara qarşı fiziki zorakılıqlar tətbiq oluna bilər. Bütün bu faktlar dayanmayıbdır, davam etməkdədir. Necə ki, biz bu əməlləri törətmiş şəxslərin cinayət məsuliyyətinə cəlb olunaraq ağır şəkildə cəzalanmalarına nail ola bilməmişik, bu hadisələr, bu cinayətlər davam etməlidir. Davam edir. Biz bunun qarşısını ala bilməyəcəyik. Çox sirli insanlardır, dövlət hakimiyyətinin müxtəlif qanaqlarını ələ keçiriblər. Heç nədən çəkinmədən istədikləri cinayətləri törədirlər. Mən 37-ci illə müqayisə etməyə məcburam. Mən demək 85-90-cı illərdə, 37-53-cü illərdə SSRİ-də baş vermiş hadisələrin ümumiyyətlə olduqca dərin analizini aparmışam. Siyahlarını tutmuşdum SSRİ dövründə, 37 yəni bizim də Azərbaycanda olmuşdu və mən ümumiyyətlə hər vaxt SSRİ-də yaşayırdıq. SSRİ üzrə Sovet Sosialist Respublikalar İttifaqı üzrə törədilən o cinayətlərdə zərər çəkənlərin mən siyahını tutmuşdum. Neçə minə gedib çıxmışdım. Ensiklopediya yaratmışdım. Bugün görürəm ki, Azərbaycanda elə bir tendensiya davam etməkdədir. Başa düşürsünüz? Yəni, insanlar hüquq mühafizə orqanlarının öz başlarqları qarşısında tərksilah olunublar. Məsələn, mən öz-özümə sual verirəm ki, o mayoru, o polkovniki, kapitanı, naməlum şəxslər gəlib evdən apararkən niyə onlara müqavimət göstərməyibdi? Mən başa düşürəm, göstərmək mümkün deyil. Çünki silahlı, o maskalı şəxslər sənə baskın eləyirsə ailənə, sənin ümumiyyətlə onlara müqavimət etmək imkanın yox dərəcəsindədir. Bax, bugün də hər birimizin ailəsinə elə bir baskın olunub, bizi apara bilərlər naməlum istiqamətlərə, ailələrimiz günlərlə bizi, dostlarımız axtara bilərlər, tapa bilməzlər, nə vəkilsiz, müdafiəsiz, əli hisnəyə çatmayan insanlara fiziki işgəncələr tətbiq etməklə istənilən cinayətləri boyunlarına qoya bilərlər. Mən dəfələrlə təkrar eləmişəm, bir də təkrar eləyirəm. O tərtər hadisələri zamanı ki, bugün o cinayəti törətmiş şəxslər, o quldur dəstələr ki, insanları döyə-döyə boyunlarına, güya erməni kəşfiyyatına işləməklərini boyunlarına aldırıblar ha. Onların heç biri həqiqətə uyğun deyil. Bir nəfər də insan, Azərbaycan ordusunun bir nəfər də nə əskəri, nə zabiti erməniyə işləməyib. Bunların hamısı uydurmadır. O cinayət işləri üzrə ki, məhkum ediblər şəxsləri, gəlsinlər, imkan versinlər. Biz onları məhkəmədə dindirək və onları mən o istintaqa aparmış şəxslərə 100 dəfə sübut edeyim ki, onların apardığı istintaq yalandır, uydurmadır, böhtandır, qondarma ittihamlardır. Bizim orada bir nəfər də olsun həmən hadisələrdə erməni kəşfiyyatına və yaxud da erməni tərəfinə işləməyibdir. Bunların hamısı uydurmadır. Bu hadisələr nə üçün uydurulubdur? Bugün də sirli olaraq qalır. Bugün də həmin o uydurma ittihamlarla məhkum olunmuş şəxslərə 15 il, 20 il işlər veriblər ki, onlar həbs yerlərində cəzalarını çəkməlidirlər.
O böyüğünə kimi də dəqiqləşdirə bilmirik. Ən azı 12 nəfər qətlə yetirilibdir. Bunların cavabını kim verəcəkdir? Biz bir xalq olaraq, millət olaraq nə zaman bu ədalətin bərpa olunmasına nail olacağıq? Böyük vəkillər kollegiyası, yəni bu dövlətin istintaq orqanının, xüsusi xidmət orqanlarının bu öz başnaqlarının qarşısına almalı olan vəkillər ordusu yoxdur. Vəkillər ordusu yoxdur. Hüquqşünaslar bu işdən kənarda qalıblar. Onlar qorxurlar. Mən Validə xanıma bir daha tətlərin minnətdarlığını bildirirəm ki, o söhbət ondan getmir ki, bu ailə bir zərər çəkmiş ailədir. 1700 dənə zərər çəkmiş ailə var. Bugün çox təəssüf ki, o 1700-dən heç 100 ailə də belə Validə xanımın simasında o öz hüquqlarının müdafiəsi uğrunda mübarizə aparmır. Onlara qorxuduqlar, hədə qorxu gəliblər, onların bəzilərini işə qaytarıblar. Bugün də onlara hədə qorxu gəlinməsi davam edir. Biz bunların qarşısını almalıyıq. Biz almalıyıq və tərtərdə, ümumiyyətlə tərtərdən başqa cinayət hadisələri mən saya bilərəm. Onlarla elə tərtərdən hadisələrindən qabaq da aprel hadisələrində də ölkəmizə qarşı olduqca ölkəmizə, xalqımıza, ordumuza qarşı üstü açılması zəruri olan cinayətlər baş verib ki, biz hamımız əl-ələ verib bu cinayətlərin üstünün açılmasına nail olmalıyıq. Və bir daha Validə xanıma təşəkkür edirəm, bir daha onun kimi anaların qarşısında baş əyirəm ki, onlar axıra qədər bu uşaqlarının təmizə çıxarılmasını, adlarının bərpa olunmasını, bəraət almaları uğrunda mübarizə aparırlar. Və mən buradan üzümü tutub bütün zərər çəkən ailələrə müraciət edirəm. Öz uşaqlarınızın hüquqlarının bərpa olunması ardıcıllıqla gedin. Bəli, biz hüquq müdafiəçiləri sizə hər cür hüquqi yardım göstərmək hazırıq. Lakin bu bir hərəkatın qarşısında, qabağında, önündə siz olmalısınız. Sizə ən böyük zərbə dəyibdir. O formal və fiziki cəhətdən sizə zərbələr dəyibdir. Bizə mənəvi cəhətdən, dövlətçiliyimə zərbələr dəyibdir. Biz bunları qəbul etməyəcəyik. Lakin siz bu işin önündə olun və biz də hüquqi cəhətdən sizə hər cür yardım göstərmək, o cümlədən də 13-cü kanala mən dərin minnətdarlığımı bildirirəm ki, daima bu məsələni gündəmdə saxlayır və ailəli şəxsləri efirə çıxarıb bu ictimailəşməyə çalışır ki, nəhayət ki, biz nail olaq ki, Baş Prokurorluq dövlət tərəfindən bu işlərə bir hüquqi qiymət verir. Təşəkkürlər, Amcəl bəy. Yəni, bizim zaten misiyamız budur. Bu ölkədə haqsızlıqlar çoxdur. Amma bir də Tərtər adlı bir qan donduran, bir dəhşət, bir vandalizm aktının şahidi olmuşuq. Bizə sual verə bilərlər ki, siz hal şahidi deyilsiniz ki, amma heç zaman öz övladına qarşı törədilən o həddə cinayəti bir ana dilinə gətirməz. Bugün Validə xanım bizim efirimizdə deyirsə ki, bizim övladlarımızın başlanısı müsibəti gətirir və bir ana, bir valideyn bunları dilə gətirməz. Olub ki, dilə gətirir, yanır, içi yanır, əzab çəkir və sitəm edir, üsyan edir analar. Həyat yoldaşını öldürənlər var. Yəni, bilmirəm, orada baş verənlər haqqında, vaxtında müəyyən cinayət işləri görülüb. Amma mənə belə gəlir ki, hətta mənim izlədiyim qədər son dönəmdə yeni-yeni şahidlər ortaya çıxıb. Validə xanım, belikimizin sonuna doğru mən istəyərdim ki, son şahidlərin ortaya çıxması, yeni faktlar, işlə bağlı yeni detalların ortaya çıxması, bununla bağlı bir neçə kəlmə deyərdiniz və o məsələ ilə bağlı yenə də Namizəd bəyin fikrini alardım. Buyurun. Bəli, əvvəlcə Namizəd bəyin dediyi bir fikrə açıqlama gətirim ki, deyir ki, bilinmədiyi, tanımadığı insanlar aparıb. Xeyr, Namizəd bəy, onların hamısı tanınan, öz 700 üçün yəni ən çox zərər görən onlardır, öz hərbiçi yoldaşları aparıqdır, komandirlər aparıqdır. Məsəl üçün, 700 üçün kambirigi Temur Məmmədov, orada adları çəkilənlər, hərbiçiləri aparıq, öz komandirləri aparıq, dost kimi aparıqlar, düşmən kimi rəftar ediblər. Məsəl üçün, kombatı Süleymanov Daşqın özü, öz hərbiçilərin daşıyıb onlara verilmiş ki, kim istəyirmişlər, yəni sihadan keçirilib. O bir il ondan qabaq, demək, haradasa 6 ay hazırlıq gedib, 2 ayda işgəncə yerində hazırlıq gedibdir. Bizim kətdən şəxsən orada işgəncə yerlərinə, toq elektrik çəkməsində, o pəncərlərin raşot qalamaqda ki, birdən hərbiçilər özünü atar filan olan, onun həm hazırlığında iştirak eləmiş hərbiçilər var. 2 ay ondan qabaq, hələ qabaqçı vaxt deyirəm, hazırlıq gedib orada.
ki, nə tür işgəncə veriləcək, hansı ləvazimatlar yığılıb ora, hansı otaqlarda hansı işgəncə veriləcək, harada asılacaq, harada... Bunlar bilirsiniz ki, siz dediniz, bu qan donduran artıq xalqa bəllidir. Mən onu açıqlamaq istəmirəm. Bir dənə onu demək istəyirəm ki, Namizəd bəyin sözünə sökək ki, Namizəd bəy orada hamısı tanınmış insanlardır. Özü üzü açıq gəlmişlər, aparmağa gələnlər. İşgəncə verənlər maskalıymış. Çağırıb ki, ay falan kəs, bax orada baxırsınız, gəl, hər məzuniyyətli olanlar da çağırmışlar, gəlib evindən aparmışlar. Məsəl üçün, Əzamın atası çıxışa dedi ki, Süleymanov Daşqın gəldi, uşağı ilə məzuniyyətdəymiş, evdə idman paltarında götür, dedim ki, qoy üstdən bir şey də giysin, bir qutqa da giysin, yox olar, dedi, yox, qaytarıb gətirir, bir xəstələnən var, bu ad altında. Yəni, belə oğruyub aparırlar, demirlər sənin oğlunu cinayətkarda aparır. Və yaxud da mənim oğlumum günü gün orta çağı, günortan sonra əmsiginin, nənəsi ilə, bibisi ilə, əmsi ilə su marşı, üçcə günüdür. Bir də o açıqlama onu verim ki, Rüfət bəy, bir həftə ondan qabaq siyahdan keçirilmiş, yəni sizə deyim ki, bu hansı kimlər burada getməliymiş. Kim ki sözünü deyəndir, dönməzdi, bunlar deyənə əyilməyəcəkdi. Xalqa, vətənə xəyanətkar etməyəcəkdi. Onlar siyahdan keçirilmişdi. Kimlər ölməlidir? Siz deyəni, deməyəni öldür əmri verilib burada, təsəvvür edin. İşgəncədə siz deyəni, deməyəni öldür. Niyə mən deyirdim ki, üçün bundan qabaq, siz deyəni, deməyəni öldür deyən balan ölsün. Bugün də o söz deyirəm, kim bu əmri verirsə, onun balası ölsün. Belə balasının qanı daşlara dağılsın, dili ilə yalasın. Amin deyir, bütün Azərbaycan xalqı da ona deyir ki, o əmri verirlər ki, siz deyəni, yəni kim deməsə, üç-üç şərt qorurlar qabaqlara. Ya denən özüm erməni işləmişəm, özünü alçaq, erməni məni belə verilib. Ya hərbiçi yoldaşın üzrə durmalısan, ya da işgəncə altında ölməlisən. Bu üç şərtin, bəlkə də oğurluq desəkdər, ayrı bir şey desəkdər, can şirin şeydir, deyərdilər. Bəli, deyərdilər. Bu üç şərtin hansı birini qəbul eləmək? Bunu bilir, siz o şərti qoyanda şəxsən mənim oğlum deyir ki, öldürürsünüz, kişi kimi öldürün mən. Mən siz deyəni deməyəcəm. Hərbiçi yoldaşlar deyişdirdi. Yəni, mən çox o zərərsək, oradakı olan vəhşət dəhşəti bildiyim üçün mən çox dərinə getmirəm ki, o birilərinin xətrinə dəyər. Yəni, amma həmişə deyirlər ki, öldü kişi kimi öldü. Mən o oğlu, canın adına qurban verən oğlu. Ölüncə işgəncə olunur. O ölən oğlun haqqını heç nəyə satmazdım. Demişdim, yenə dedirdim, milyon yox, trilyon yox. Təsəvvür edin ki, əvvəl dediyim 3 il, 4 il bundan qabaq deyəcəyim sözü həmişə yenə də demişəm ki, az qalaram, sus qalaram, dilənərəm küçədə. Amma mən siz heç vaxt oğlumun o canın adına qurban verən oğlun haqqını sizə verməyəcəm. Haqq ədalət yerini tapacaq. Rüfət bəy, sualınızı, sonuncu sualınızı, mən o işgəncəyə qaydanda hər şeyi unuduram. Sonuncu sualınızı deyirdi, sual verdiniz, onu unutdum mən. İndi Məhsəti xanım yazır ki, WhatsApp-landır sözümü deyir. Təəssüf ki, bu sistemə WhatsApp-ı qoşa bilmirik. Gələn həftə inşallah Məhsəti xanım bizim efirimizə çıxacaq. Biz zaten zaman-zaman bu məsələ ilə bağlı mövqeyimizi deyirik, sözümüzü deyirik. Yəni, bunu biz özümüzə borc bilirik. Mən son günlərdə yeni şahidlər ortaya çıxdı gördüm. Yəni, bu tərtər olayları ilə bağlı. İstəyirdim görüm ki, prosesə bir müsbət təsir olur mu yeni şahidlərin ortaya çıxmasının, yeni detalların ortaya çıxmasının? Bunu bilmək istəyirdim sizdən. Bəli, bəli, Rüfət bəy. İndi artıq o iki ilə mən söhbət aparırdım, çıxmırdılar. Amma indi hamı bir-bir efirə çıxır. İnanırsınız, hər dəfə siz deyən kimi yeni bir şeylər ortaya çıxır ki, ilahi, bunlar sadəcə olaraq bilirsiniz nətər o açıq-açıq orada əmr verilmiş ki, gedin, nə inirsiniz deyin, liç bir siz deyən deməlidir. Mən dediyim bayaq ki, elə ona gətirmək istəyirdim, biraz o işgəncə onu yadımdan çıxır. Onlar o əmr verir ki, nə inirsiniz eləyin, nə istəyirsiniz bunları eləyin, liç bir o qol çəkdirin. Onsuz da Hikmət Həsən o şəxsən özü gəlib o gün aşırı gündə orada çıxış edib deyirmiş ki, ölənimiz burada işgəncə altında öləsiniz, qalanınız da aparıb erməni tərəfə ötürəcək münasihə, deyəcək erməni tərəfə keçdiyi yerdə qırıb. Sizin buradan çıxış yolunuz yoxdur. Hamınız məhv olasınız, hamınız öldürəcəyik burada. İstəyir belə olsun, istəyir, biz deyəni deməlisiniz. Bunlar deyəni deməlisiniz. Siz dediyiniz o yeni çıxan, o bütün xalq, artıq sizə deyim ki, hər dəfə bu təzə zərər çəkənlər o çıxdıqca inanırsınız ki, əhatəmizdə olan insanlar və yaxud da ki, gedirsən yoluna bir də görsən bir nəfər çıxır, deyir ki, ana sən tərtərisən, deyirəm hə, valdanasan, deyirəm hə. Deyir, bay, bay, bizdə nələr baş verilmiş, bizim xəbərimiz yoxdur. İnsanlar, ürəyi partlayıb ölənlər var, Rüfət bəy.
Mən artıq iki nəfər yazır ki, filan kəs çıxanda, qorxmaz çıxanda bir nəfərin səs yazısı var, atıbdır. Qorxmaz danışanda elə orada televiziyanın qabağında, YouTube kanalının qabağında ürəyi partlayıb ölübdür. İki, bir nəfər də, deyəsən, Bəhruz danışanda, onu dəqiqləşdirməmişəm, səs yazdım. Amma qorxmaz danışan vaxtı təsəvvür edeyim. Hər yeni çıxanda millət elə bir vəziyyətdədir ki, ya bunu dövlət, dövlət deyəndə bizim dövlətimiz, mən həmişə demişəm, yenə deyirəm, mən şəxsən özüm, mən öz dövlətimizdə yaşadığımı hiss eləmirəm. Ya heç öz kimsə bir nəfə də çağırıb demiş ki, sən niyə bunu deyirsən? Nə öz bayrağımızda hiss eləyirəm, nə deyir, sanki bura bu dövləti satıblar, öz bayrağımız deyir, biz işğal olmuş müstəmləkədir, kim nədir istəyir, biz nə özür davranır da. Bu belə bir vəziyyətdir, burada gizlənəsi bir şey yoxdur. Bir dənə qalıb neçə aydır deyirik, illərdir deyirik, yenə də deyirik, biz nə istəyirik, haqq, ədalət. Çıxsın bir dənə qalan prezidentimizdir. Mən sizə deyim ki, bütün o zərər çəkmişlərdən fərqli olaraq mən bütün o qapıları döymüşəm. Bütün əksəriyyətinin elə deputat olub üç dəfə qəbul olmuşam. Elə deputat olub bir dəfə bütün katiblərlə görüşürəm. Göndərdiyim məktublardan qabaq həm telegramalar, həm ərizələr, həm də gedib özüm şəxsən öz katiblərinə əl vermişəm. 18 məktubu birdən paylamışam. Onlara olan və ombudsmana neçə dəfə ərizələr yazmışam, sonra şəxsən özüm gedib hər şeyi başa salmışam ki, burada vəziyyət budur. Niyə bizə baxmırsınız? Təsəvvür edin, baş prokuror onun kimi. Bir dənə qal, MTN-ə yazırdım, MTN dedi, bu iş bizim sərhədimiz xaricində, bizim baxmaq ixtiyarımız yoxdur, hərbi prokuror baxmalıdır. Hara nə göndərir, ombudsman içi qarışığı, hərbi prokuror. Biz hərbi prokuror şikayət edirdik, bunlar qaytarıb göndərir hərbi prokurora. Bir cinayətkar üstünə, mən vurub öldürmüşəm, rağ olsun səni, sən şikayət edirsən, qaytarıb ki, mən neyinəməliyəm, mən özüm. Şəfaət İmranov axırda demişdi ki, diliyinə, bu zərər çəkənlərin valideynlərinə. Demişdik ki, biz cinayətkar, bizi qaytarıb göndərər bizim üstünə. Gedin bizdən şikayət verin, bizi yuxarılara şikayət verin də. Niyə bizə? Biz sizdən şikayət edirik. Amma yuxarılar qaytarıb bunlara göndərir. Bir də Namizəd bəyin sözünə qüvvət, bəyək dedim, biraz boğazımda şey əmələ gəl deyə bilmədim. Bir bu qətliyamı törədənlərin hamısının birə-bir Rüfət bəy, birə-bir bir nəfər qalmadı vəzifəsi qalxdı. Öz hərbiçisinə, onu Namizəd bəy, şeydi, müstənd, vəkil bilir nə deyirəm, hüquqşünas da bilir nə deyirəm. Bir cinayəti törədənin vəzifəsi qalxırsa, mükafatlandırılırsa, bu nədən xəbər verir? Bunun deməli, ən yuxarıki vəzifədə birinci, ikinci adamın əmir verməsinə dələli gəlir ki, bunlar, ya da ki, əgər sayılmırsa, bugün mən həmişə demişəm ki, adın var, özün yox. Sən özünü göstərməlisən, ya bunu açmalısan, bu xalqın hər bir vətəndaşa borçlusan, hər bir vətəndaşa. Amma sənin vətəndaşlarına zulm edənlərin vəzifəsi qalxır. Bu nədən xəbər olduğunu düzdür. Mən buna həmişə demişəm, şəxsən öz fikrimi deyirəm, mən heç vaxt heç kəsin fikrimi danışmıram. Elə tərəflər var ki, məsəl üçün, Elmar Allahverdiyevi deməyə ki, prezidenti aldat, bir neçə səhnələr var ki, siz dediyiniz kimi, orada prezidentdən ya aldadılıb bu əmr alınıb, ya da xəbəri olmayıb, başqa cür aldadılıb ki, güya ki, xəyanətkar var, bu var, o var, yalancı məlumatlar, hətta özlərin əvvəlcədə çəkiliş eləyib, prezidentə göstərilmə, bunu dəqiq olmadığı, ünvan olmadığı üçün hər saat səsləndirilmir. Əvvəlcədən göstərmə olub ki, baxın, burada belə xəyanət var, o da hiddətlənib bu əmri verib. Amma bugünləri sakit durmağında yenə də ki, güman edirik, ümid edirik ki, yəqin ki, hər nətər olası olsa buna cavab deyikdir, bir söz deməlidir. Biz o axırıncı sözü gözləyirik son addımı atmaq üçün. Hələ ki, hələ işimizi davam elətdiririk, düzdür. İşimizi davam elətdiririk, amma yenə də ki, ümid varıq ki, bu son sözü iki yol arzında qalmışıq hal-hazırda ki, nətər ola bilər, bəyək dedim, yerə deyirəm, bu cür ağır faciələr törədən hər bir kəsin vəzifəsi qalxır və yaxud da tutulanlar bu qədər orada yüzlərlə işgəncə verən olur, Rüfət bəy, yüzlərlə. Bunlardan cəmsi 5-1, 3-1 tutulan var. O 5 nəfər də boşladılıbdır, 3 nəfər qalıbdır. Onda biz əgər bunu nə düşünək? Bunu hər kəs ən savadsız insan da düşünəcək ki, bunlar kimə sökənibdir, bu işləri görə bilir. Bu cür cinayəti törədir və ortalıqda gəzir. Bu deyir bir dəstə maniyak, bir dəstə manqurt. Bu manqurtlar kimə, maniyaklar kimə güvənibdir? Tam haqlısınız. Çox təşəkkür edirəm sizə bu fikrinizə görə, bu mücadilənizə görə, bu mübarizənizə görə, bu əzminizə görə. Mən düşünürəm ki, bu məsələ elə belə də qalmayacaq təbii ki. Amma biz də media olaraq sizin yanınızdayıq. Ölkənin ən vicdanlı hüquqşünasları sizin yanınızdadır. Hə,
hakimiyyətlə bağlı dediklərinizdə də haqlısınız. Gör insanlar hansı səviyyəyə gəlib çatıblar ki, deyir ki, mən öz bayrağımın kölgəsində yaşadığımı hiss edəmirəm. Yəni bu böyük bir qüsurdur. Bu idarə etmək üçün böyük bir qüsurdur. Bu dövlətin zirvəsində oturanlar üçün böyük bir qüsurdur. Çox təəssüflər olsun ki, verilişimizin vaxtı sona gəlib çatdı. Sonda 5-7 dəqiqə Namizəd bəyin vaxtı qalıb. Onu eşidək, sona verilişimizə də Namizəd bəy özü nöqtə qoysun. Bəli, mən çox təəssüf edirəm ki, bizim dövlət elə bir mərhələyə gəlib çıxıbdır ki, adi bir vətəndaş, Validə xanım kimi bir vətəndaş efirdən milyonların qarşısında dövlət hakimiyyət orqanlarını ittiham eləyir. Deyir ki, siz əvvəldən tərtər hadisələrini planlaşdırmışsınız. Hələ hadisələrin, yəni may ayının, 2017-ci ilin may ayının 3-də istintaqa başlamamışdan əvvəl aparacağınız o zorakılıqların, işgəncələrin törədilməsinə zəmin yaradan bütün faktorları törətmişsiniz. Yəni bu cinayətə hazırlıq etmişsiniz. Bu cinayətin törədilməsi üçün yuxarıdan əmrlər olubdu. Mən özünə hörmət edən bir məmur, bir vəzifəli şəxs, baş prokuror, onun mabini, müdafiə naziri, abalım çıxıb cəmatın qarşısında deməlidir ki, belə bir xanım çıxdı məni ittiham elədi, özünü müdafiə etməlidir, təkzib eləməlidir, ya təsdiq eləməlidir. Bizimkilər ancaq susmaqla məşğuldurlar. Bəs ona görə də insanlarda haqlı suallar meydana çıxır ki, qardaş mən səhv deyirəmsə, gəl mənə elə ki, səhv deyirsən. Validə xanım dedi, mən də bir hüquqşünas kimi əlavə edirəm. Bir cinayət işinin sübuta getirilməsi üçün sübutlar qanunda belə göstərilir ki, şahid ifadələridir. Bugün saysız hesabsız insanlar törədilmiş cinayətin şahidləridirlər. İfadə veriblər, efir qarşısında, ekran qarşısında veriblər. Onların hətta əksəriyyətinin verdiyi ifadə zamanı onlar video lentlərə alınıbdı, protokollaşdırılıbdı ayrı şəxslər tərəfindən. Bu qədər sübutlar toplanıbdı. Daha nəyi gözləyirsiniz? Ya bu sübutlar toplanıb bir cinayət işində yekun vurulmalıdır, ya da bir nəfər çıxıb bu məsələlərə aydınlıq dövlət səviyyəsində aydınlıq gətirməlidir. Baş prokurorluq 8 ay ərzində bir dəfə bu məsələyə öz fikrini bildiribdir. Rüfət bəy, siz də onu tez-tez təkrar edirsiniz. Ki deyilənlər güya gülməli bir şeydir, baş verməyibdir. Biz o məsələlərə hüquqi qiymət vermişik. Biri yalan adlandırdı, biri də nağıl. Bəli, nağıl adlandırdı. Bundan məsələ qutarmadı, yox. Biz bundan razılaşa bilməyəcəyik. Dövlət orqanları var, çıxsınlar vətəndaşlar qarşısında, ictimaiyyət qarşısında, zərər çəkənlər qarşısında, ordumuz qarşısında baş vermiş bu hadisələrə qiymət versinlər, izahat versinlər, hesabat versinlər. Belə olmaz, baş prokurorluq var. Bir vətəndaşların ərizələri, minlərlə ərizələri var. Bu ərizələrin axırı nə olacaqdır? Məncə belə çıxır ki, vətəndaşlardan daxil olan bu ərizə və şikayətlər yandırılır. Bəs bunlar harasa bir qeydiyyat aparılmır. Belə dövlət olar. Dövlətçiliyin bir ənələləri var. O bütün dövlət orqanlarının iş prinsipləri var. Prokurorluq onun üçündür ki, vətəndaşlardan daxil olmuş ərizələri araşdırsın, onlara reaksiya versin, qardaş. Prokurorluğu bağlamaqla qapını bağlayıb insanları bura buraxmırlar ki, pandemiya gedir. İstintaqı necə aparmışsınız, Allah bilir. Özünüzün iştirakı ilə, işgəncələr altında, vəkillərin iştirakı olmadan. Vermişsiniz, özünüz təsdiq eləmişsiniz, vermişsiniz məhkəməyə. Məhkəmədə insanları buraxmamışsınız ki, gəlsinlər orada baş vermiş hadisələri müşahidə eləsinlər. Məhkəmənin açıqlıq prinsipi var. Dünyada açıqlıq, məhkəmənin açıqlıq prinsipinin 3000 il tarixi var, qoyulubdur. İnsan bəşəriyyət övladı o prinsipi qoyulubdur ki, vətəndaşlar, ictimaiyyət, cinayət törətmiş şəxslərin valideynləri bilsinlər ki, onların uşaqları hansı cinayət törədibdir və nəyə görə cəzalandırırlar. İndi bütün bunların hamısı sirli, bağlı qapı arxasında keçirilir. Mən necə əmin ola bilərəm ki, məni necə inandıra bilər ki, bu dövlət, bu ictimaiyyət, bu hüquq mühafizə orqanları, məhkəmələr ki, həmin şəxslərin hansısa cinayətləri var əməllərində. Gəl bunu məhkəmədən sübut elə ki, biz də görək, əmin olaq. Bax, ona görə biz bugün çıxıb deyirik ki, sizin apardığınız istintaq və məhkəmədə bir qəpik əhmiyyət kəsb eləmir. Çünki o istintaq və məhkəmənin açıqlıq prinsipi, müdafiə prinsipləri hamısı pozulubdur. Bu istintaq təzdən aparılmalıdır. Yenidən baş prokurorluq, ictimaiyyət nümayəndələrinin bilavəsitə iştirakı ilə
iştirakı ilə bu işin istintaqını aparmalıdır. Mən də Validə xanım da başda olmaqla bu iş üzrə hər hansı məlumatlara malik olan bütün şəxslər dindirilməlidir. O 1700 ziyan zərər çəkənlər var. Onların ailə üzvləri, özləri dindirilməlidirlər. Bu işdə bu cinayətdə törədilmiş şəxslər cinayət məsuliyyətinə cəlb olunub, xalq qarşısında cavab verməlidirlər. Biz buna mütləq nail olacağıq. Çox təşəkkür edirəm, hörmətli Namizəd bəy. Şübhəsiz ki, mən belə... Validə xanım nəsə demək istəyirdi. Validə xanım, son bir dəqiqə siz danışa bilərsiniz, şübhəsiz ki. Mən hər ikinizə təşəkkür edirəm. Son bir dəqiqə, təxminən dəqiqə yarım vaxtımız var. Bəli, vacib olan bir məsələn deyim. Rüfət bəy, buradan deyirəm, bizi dinləyən bütün hər kəsə deyirəm. 2000'e yakın hərbiçi bizim birincisi deyim. Sərhədlərimizdə şarlar var, şan gözlər var, gecə görmə cihazlar var, bizim peyklərimiz var. Bizim sərhəddən quş da uça bilməzdi. Hətta təkcə onlardan əvsər tanklarda gecə görmə cihazları var, bir-birini gözləyir. Müşovur keçsə belə o görünür. Müşovur keçsə belə görünür. 2000'e yakın bizi dinləyənlərə deyirəm, sonda hər bir kəs bilsin ki, söhbət nədən gedir? 2000'e yakın hərbiçimizi yığıb ət maşından keçirir, ağır işgəncədən keçirirlər. Öldürdüyünü öldürüblər, bir qismini şəhəri içəri atıblar, bir əksəriyyətə şikəst edib çölə atıblar, bir çoxun da yararsız kimi toluyublar qırağa. Bu 2000'ə yaxın hərbisini ət maşına keçirirlər. Güya ki, 25 nəfər vətən xaini tapıblar, 25 nəfər. Həmin o 25 nəfərin bir nəfərində isə möhtəbər dəlil sübut yoxdur. İşgəncə altında öz əleyhinə verdiyi ifadədən başqa, bir də işgəncə altında yoldaşı yoldaşı üzrünə qoymaqdan başqa. Bunlar bircə nəfərdə olsun vətənə xəyanətkar yoxdur. Bir nəfərdə olsun. Və bunlar nə axtarılmış? Bu 2000 nəfər neçə ilə keçirdirmişlər? Bəli, mən bunu demək istəyirəm. Çox təəssüflər olsun. Yəni biz bu gerçəkliyi ilə bugün üzləyik, bu acı gerçəklə. Bu insanlıq adına ləkə olan gerçəklə üzləyik. Amma biz də sözümüzdəyik. Bu cinayətin gerçək səbəbkarları, günahkarları ədalət məhkəməsi qarşısında. Əgər mənim ölkəmdə ədalət məhkəməsi varsa, bugün olmasa sabah onların məhkəməsini görməliyik. Elə digər insanlığa zidd cinayətlər eləyən, elə korrupsiyonerlərlə azad seçkini illərdir millətə həsrət qoyan azad seçkiyə. Ölkədə demokratiyanı boğanlara, insan haqlarını boğanlara, ölkədə bu qədər haqsızlıqlar rəvaz verənlərin də təbii ki, bir gün ədalət məhkəməsi qarşısında dayandığının şahidi olacaq. Bugün isə biz yenə də tərtər cinayətindən danışdıq. Tərtər cinayətinin gerçək günahkarları aşkar edilməyincə bizim də verilişlərimiz beləcə davam edəcək. Validə xanıma təşəkkür edirəm. Bir daha başınız sağ olsun deyirəm. Hər zaman yanınızdayıq. Əziz Namizəd bəy, çox sağ olun, minnətdaram. Bizi izləyən, bizi bəyənən, bizə dəstək olan, azad mediyaya dəstək olan hər kəsə minnətdarlığımı bildirirəm. Sonda izləyicilərimizdən tək istəyim, yenə də bəyənib bu verilişi paylaşmanızdır ki, bugün həm də təkcə azad mediyaya yox, həm də qanı batan o insanlara dəstək vermiş olsunuz, onların qanlarının yerdə qalmaması üçün. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun. Sağ olun. Sağ olun.